Bugün saat 17 radələrində Şəkinin Salma Mümtaz küçəsində yol qəza hadisəsi baş verib. Vaz 2107 markalı avtomobil ilə Opel markalı avtomobil toqquşub. Hadisə nəticəsində sürücülər xəsarət almasa da, 07 markalı avtomobili idarə edən Şəki şəhər sakini Əliyev Elşan Şamiloğlunun qohumları Eldar Əliyev və Süreyya Əliyeva yüngül bədən xəsarətləri alıblar. Şəki şəhər mərkəzi rayon xəstəxanasına çatdırılan yaralıların vəziyyəti orta ağır qiymətləndirilir. Aniden mən onu dalda oturmuşum, bilmirəm. Elə onda gördüm ki, daha gətirirlər buraya da. Mən heç nədən xəbərim yoxdur. Mən yəqin ki, kim dəyib, nə tər dəyib onu bilmirəm. Mənim də qıçımda bir də bax bu tərəfim. Bu yanım keçəkim. Bir də burada aymışam, mən heç nə bilmirəm. Şəki Mərkəzi Rayon Xəstəxanasının cərrah qəbul şöbəsinə 17-20 radələrində Əliyev Eldar, Əliyeva Əsabəli, Əliyeva Surayı adında avtoqəza hadisəsi ilə xəstələr daxil olmuşdu. Bu xəstələrin vəziyyəti yüngül olduğu üçün ambulator müalicəyə göndərildi, da evə yazıldı. Yəni şöbədə yatmadılar, elə vəziyyətləri ağır deyil, orta ağır kafi vəziyyətdədirlər. Qəzanın səbəblərinə gəlincə... Sürət bu deyək, quruqdan təzəcə dönmüşəm. Üçüncü skorusu təzə vermişdim, heç 40 zadan da qalardı. Qabağımda reski maşını saxladı, odur, tormuzun izi də düşüb. Üspet eləyib, heç nə eləyəmədim, dəydi də. Faktla bağlı araşdırma aparılır.